Adamlar da gəlmədi, özü də bax arxa qapıdan qaçdı, çıxdı getdi. Qardaş, bax hamıya sual verirəm. Səmədov Şabanın Açıq Tipli Səhmdar Cəmiyyətinin sədri olmağa razısınız? Sözünüz var, sözünüzü deyin. Bəli, sözümüz var. Ucar rayonunda yerləşən pambıq zavodunun səhmdarları zavodun rəhbərliyindən narazıdır. Şikayətçilərin sözlərinə görə onlar Səmədov Şabanın Açıq Tipli Səhmdar Cəmiyyətinin sədri olmasını istəmirlər. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Ferma taladı. İçərinin avadanlığın taladı. Bütün hər şey burdan salıb aparır. Ehtiyac yoxdur adam bura olmağına. Bizim haqqımızı alsınlar, o kişidən versinlər. Bizim o kişiyə ehtiyacımız yoxdur. Bax, mən qaşqınam, evim yox, eşiyim yox. Mənə çağırıb hər il mənim çəkimin faizini verməli idi. Niyə vermir mənim çəkimin faizini? Harda deyib, hara gedibdir. Gəlsin bizə bir söz desin, da bizi niyə əsir gezir eləyib? Buyur. Pambıq zavodun pulun yedi. Sonra materialların uğradı, hər axşam olmaq. Mən yardım eləməkdən, mən kömək eləməkdən. Mən o kimi mən də yemək istəyirəm. Gəl, gətirsin, mənə pulumu versin. Mən öz haqqımı tələb edirəm. Mən demirəm ki, artıq pul versin, cibindən çıxarım. Nə tək o rahat yaşayır, mən də rahat yaşamaq istəyirəm. Gətirsin, pulu versin. Mən soraqda gətirib tutmasın burada. Tək mən yoxa hamı. Hamın evi eşiyi var. Evimdə ağrı xəstəm, anam var. Birinci qrup əlidir. Özüm ağrı xəstə insanım. Neçə illərdir burada can qoymuşum. Bundan öz pulumuzu, öz haqqımızı istəyirik. Haqqımızı versin. Nə qədər qaçıb gizlənsə xeyir yoxdur. Qaçıb gizlənməklə də elə, gətirsin haqqımı. Hara lazımdır ki, mən hazır olum. Xahiş edirəm, mən də haqqımı tələb edirəm. Mən də bax yoldaşım, özüm burada can qoymuşum. İndi şəkər xəstəsiyəm. Mən doktora getməyi pul tapmıram. Deyir, bax gözüm belə, şəkərəm, xəstəyəm. Xahiş edirəm, bizim pulumuzu versin. Mən haqqımızı tələb edirəm. Biz pulumuzu tələb edirik, pulumuzu versin. Ayrı bir şey istəmirik ki, qardaş. Ayrı bir şey istəmir ki, pul tələb edir də, bizim haqqımıza nədir ki, payımızı versin. Mən də haqqımı tələb edirəm. Mən artıq heç bir şey deyə bilmərəm ki, yəni ki, mən haqqımı tələb edirəm. Çünki mən kətdən gələm, haqqımı tələb edirəm. Haqqımı tələb edirəm. Özüm 4 cürə xəstəlik daşıyıram, hal-hazırda bir gözüm. Nisiyə şəklə əməliyyat olunmuşam. İkinci gözüm indi olunmalıdır, 2 aydan 3 aydan sonra xahiş eləyirəm, Səmədov harada qaçıb gizlənib, oğlu Kamrandır, Şəhliyardır, nədir tanımıram mən onları. Mən bir dənə Çingizlə Şaban müəllimi tanıyıram, xahiş eləyirəm, mənim çəkim verilsin, onun dəyəri nə qədərdirsə verilsin, mən öyümün üstün damır, uçub tökülür, su dinan tihdirdiyim ev, yoldaşım da yoxdur. Özüm başsız dul qadınam xəstə, xahiş eləyirəm, mənim çəkimin dəyəri nə qədərdirsə, o verilsin, mən bütün işlərimi o pulun hesabına düzüm qoşum xəstə qaldım. Bay, indi siz səhəmdə... Xahiş edirəm sizdən artıq dərəcədə, bizi yığmayın boğazımıza, gündə cürbəcür hadisələr baş verir. Prezident qərar verib ki, məmur öz başınalığı olanda bizə birbaşa siqnal verin, məlumat verin. Bu cəmaat da yığışır. Bab İlham Əliyevə, prezident İlham Əliyevə siqnal verir, məlumat verir ki, bu Səmədov Şaban, Şabandır, bir də bunun oğludur. Bunlar 40 min manat, 40 min manat cəmaatın kompensasiyasını yedilər. Dividendləri yeyəndən sonra heç kim dəyəfdə ulaşmadı, cəmaatın kompensasiyasını yedilər. Baba Pambıq baba orada bu zavod arenda verir, siz də səhmdarlarsınız. Sizin hansı birinizi çağırıb deyib ki, bu zavod arenda verilir, deyib. Verilməyib. Heç birimizi verməyiblər. Bax, buradan üzümü tuturam Prezident İlham Əliyevə. Prezident qərar verir ki, məmur öz başınalığı görəndə məlumat verin birbaşa. Biz də məlumat veririk. Bu adam 23 ildir, bu adam 23 ildir. Bu zavoda işlədir, baba hal-hazırda çək o zavodu, bax, pambıq zavodunu çək. Baba, pambıq zavodu bu dəqiqə işlək vəziyyətdədir. Bu cəmaat hamısı yığışıb bura. Pulumuzu istəyirik. Dividendləri verməməklərə bir qırağa. Cəmaatın hal-hazırda işləyən, cəmaatın kompensasiyasını MKT şirkəti bu zavoda bağlayıb gedəndə Azər Pambıq gəlib indi hal-hazırda götürüb işlədir. MKT şirkəti bu zavoda bağlayanda bu işçilərə kompensasiya verməli idi. 40 min manat kompensasiyanı yiyiblər. 40 min manat. Bunların dalında kim durur? Bunların arxasında kim durur? Bunların arxasından çəkilin. Bir kəlmə söz demək istəyirəm. Bu üzümü tuturam Şabana, üzümü tuturam Kamrana. Kişi olmaqla kişi qalmaq, kişi də ayrı-ayrı şeydir. Kişi olmaq Allahın məcbur qoyduğu məcburiyyətdir.
kişi qalmaq, kişi qalmaq o haqq, o məcburiyyətin haqqını ödəməkdir. Sizin kişiliyi çatsın. Baba bu cəmaatın anası bacısıdır. Bunlar hamısı xəsis adamlardır. Arvadları bilirlərim o bacının yolunda əsir yesir eləyib olar. Əsir yesir olub. Dünənlərin bildi ki, burada piçə keçirdəcəyik. Burada nə bilim də indi yığışacaq cəmaat səhmdarlar. Qaçdı getdi başıya. Nəyə görə? Kimdir bunların arxasında? Bunun arxasından çəkilin durun qırağa. Bu cəmaata zülm eləməsinlər. Sonra deyirlər ki, cəmaat mitinqə gedir. Nə o getmədik də. İndi çox adam orada deyə bilər ki, niyə mitinqə getmədiniz? Getmədik, istəmədik qanun pozaq. İstəmədik. Amma baba bunlar burada hamısı yığılıblar. Baba bunlar hamısı yığılıblar. Bunların öz razılığı ilə. Çəkəmsən. Öz razılığı ilə bax bunlar hamısı hazırlaşıb Bakıya gedəcəklər. Səməd Şaban. Kamran, sənin elədiyin haqsızlığa görədir. Bax haqsızlığa görədir. Sizin elədiyiniz, sizin kimi məmurlar prezident aparatının pilləkənində yatacam. Bir dənə ədyalar bürünüb. Müzeynə onlar mənim üstümdən keçəndə deməyəcəklər ki, burada yatan ədyalın arasında kimdir belə? Ora da gedəcəm, eləyəcəm dediyimi. Nə tər ki icranın pilləkəninə qaz olmayanda vannılarımı, kirli paltarlarımı yığdım, apardım ha. Gecə ilə qaz verildi ucara. Həmən qadınam mən. 65 yaşım var, pensiyacıyam. 130 manat pensiya alam. Şaban gətirsin, mənim haqqımı versin. Bundan artıq heç nə istəmirəm. Bunun oğlu var Kamran, dal qapıdan qaçdı getdi. Bayaqlarım deyir, gəldi burada çıxış elədi. Yalandan cəmaata dedi ki, 3 gündən sonra nə bilim gəlin girsin. 6-7 dənə, 6-7 dənə 50 ildir onlar buranı basıb yiyir. Hal-hazırda da onları işlədir. Nəyə görə? Onun nə səbəbi var? Nə maddi marağı var, o qoca arvadları işlədir. Bu yetim yesini hamısını çıxardı batıb çölə. Bunun oğlu var Kamran, gəldi bayaq burada çıxış elədi, alınmadı. Söhbət alınmadı, dal qapıdan qaçdı, çıxdı getdi.